Dəyərli, hörmətli YouTube izləyiciləri, TikTok səhifəmin izləyiciləri, ödənişli elan vasitəsilə sizlərə bu günlərim çəkəcəyim maşın VAZ 2107 markalı avtomobildir. Belə görünüşsə 2008, 2007, 2009-un maşınına oxşasa da bütün məlumatları qeyd edəcəm, telefon nömrəsini də deyəcəm. Deməli maşınımız VAZ 2107 ili 1993. Motor Niva motoru, Uslini Niva motoru, korobka 4-dür. Problemlərini sizə deyəcəm. Cüzi pərə problemləri var. Deməli əsas problemlərindən biri bax bu hissəsinə istəsiz maşın sahibi də, yəni rəng vurdurub verə bilər, istəsiz siz də rəng vurdura bilərsiniz və ya bu vəziyyətdə də idarə edə bilərsiniz. Necə ki maşın sahibi bu vəziyyətdə idarə eləyir. Bir də bir problemi korobka 4-dür, korobka 3-dən atır. Maşınımızın başqa ciddi bir problemi yoxdur. Motor yağ yemir, difer ulamır. Yəni belə. Maşın sahibinin nömrəsini qeyd eləyirəm. 051 727 57 23, bir daha qeyd edirəm, 051 727 57 23. Maşın sahibinin adı Vüqardır. Maşına Göyçayda baxmaq mümkündür. Barter maraqlı deyil. Nağd pula var, barter var 06 ilə öz dəyəri qiymətində və ya gəlib yanında danışa bilərsiniz. Dəyərindən azca yüksək də ola bilər falan. Yəni belə xırda pərə, baxın gördüyünüz kimi xırda pərə işləri var. Salon səliqəlidir. Arxada kolonkaları görürsüz. Audio sistem öz yerində. Bahalı maqnitolası, kolonkaları üstündə. 03 nömrəsi iləndir. Ağdam nömrəsi, Ağdaş nömrəsi iləndir. Ağdaş əhalisinə salam olsun. Fiat rulu, salon oturacaqlarda cızıq sökük falan yoxdur. Bir dənə oturacaqların yüngül ximçkiskaya ehtiyacı var. İstəyən şəxs onu da elətdirə bilər. Maşınımızın bir dənə buranı açaq, Vüqar. Hə, oranı açaq bir dənə zəhmət olmasa. Aha, maşınımızın bura mühərrik yeri Niva motoru, Uslini Niva motoru ilə yığılıb. Belə maşınımızın start qiyməti, deyiliş qiyməti 3200 manatdır. Təbii ki, maşının yanında gəlib danışmaq olar qiymətdə. İndi cüzi və belə yaxşı endirim eləmək istəyən izləyicilərimiz qeyd elədiyim nömrə ilə zəng vura bilərlər. Maşın göründüyü kimi, yəni göründüyü vəziyyətdədir. Bir dənə yük yerini çəkməmişəm. Oranı da çəkim, göstərim. Yuqarı bir dənə yük yerini, bir dənə yük yeri, aha, pult sistemidir. Maşınımızın yük yeri pult sistemidir. Stəkan yerlərini çəkim, göstərim. Baxın, ümumi də belə vəziyyətdə. Maxrat antenası da maşallah göz qabağında. Bir daha qeyd edirəm, ili 93. Motor Uslini Niva motoru, korobka 4. Bir dənə 3-dən atır. Maşının kosmetik işə ehtiyacı var. Start qiymət 3200 manat. Real alıcıya endirim olunacaq. Əgər sizə bu maşın maraqlı gələrsə, qeyd elədiyim 051 727 57 23 nömrəsi ilə zəng vurub maraqlana bilərsiniz. Haranı çəkim dedin? Aha, bu da arxadan görünüşü. Maraqlı gələrsə sizə bu maşın, qeyd elədiyim nömrə ilə zəng vurub maraqlana bilərsiniz bu 07 haqqında.